Kimlere sol daldı yok. Dünya, donup boşaldı dünya. Olmadı sihrin açan, olmadı sihrin açan. Sihirli kaldı dünya. Bakın şöyle size, o vaziyetten okumak çok çetin idi. Ama Merdan'ın da işi asan değildi. Vallahi kaş o benim yerimde olardı. O ise fikirleşik kaş o benim yerimde olaydı. Demek böyle. İndi hörmətli auditoriya, qərar verəcək sizdən hansınız finala gedəcəksiniz. Auditoriyada narahat olmayın. Yəni elə fikirləşməyin ki, siz xanımsınız, sizə ürəkləri yanacaq, sizi seçəcək. Və yaxud da kişidir, biz kişilər gərək onu seçək. Auditoriya tam doğru ürəyində istədiyi insanı seçəcək. Mən buna əminəm. Amma bir daha auditoriyanın nəzərinə çatdırmaq istəyirəm ki, hər iki oyuncunun oyununu diqqətə gətirək, bir daha yaddaşımıza salaq, yəni gəlsin yaddaşımızdan. Beləliklə, ilk öncə Mərdanın okeyləri. Buyurun. Saydıq, alqışdan xahiş edirik. Mən saydım, bəli. Atalar yaxşı deyib, sayanın quluyam, elə sayım yanında. Neyse. Beləliklə, indi isə Şəbnəmin. İndi artıq Azərbaycanda bir söz çıxanda hansı Şəbnəm? O qız var. Yaa! O Şəbnəm. Elə yadda qaldı Şəbnəm. İndi isə Mərdanın okeylərin sayı 24 idi. İndi isə hələ də orada qalmışsan, sən? Hələ oradasan. İndi isə bax bitdən nəsə qalar ha buralarda bilməzsən. Başdan axtarırdı. Yatıb orada. Beləliklə indi isə Şəbnəmin okeylərin sayı gəlsin. Beləliklə, Şəbnəmin okeylərin sayı 13 oldu. Yəni, səbəbini açıqlamaq istəyirəm. Səbəbi ondan ibarədir ki, mən belə düşünürəm. Səbəb ondan ibarədir ki, mahnını oxumadım, bəli. Auditor da bizim sənət sevər xalqdır. Onlar sənəti qırmağı xoşlamır. Nə olursa olsan, oxumalısan, oxumalısan. Məni maraqlandırmır, mahnını oxu. Amma sənə halal olsun. Çok sağ ol. Buyurun, belə. Mərdan. Səs vermənin nəticəsinə görə Mərdan finala çıxdı. Beləliklə, indi isə davam edirik. İkinci round. İkinci roundda yenə iki iştirakçımız gələcək. Və ikinci roundun birinci iştirakçısı Xana Ağazadə. Necə sən, Xana? Yaxşı. Mən Xana Ağazadə. 28 yaşım var. Bu verilişi izləyirəm, çox bəyənirəm və əminəm ki, qalib də özüm olacaq. Evlərim var, ağalım xana xana, mən ki oldum ay amana. Yana o, Mərdan oxuyur, yana yana. Beləliklə xana, hansı mahnını oxuyacaqsan? Qaşların kəmandır, ay qız. Ay qız və onu hansı halda oxumaq lazım gələcəyini indi biləcəyik. Hazırıq? Beləliklə! Xananın oyunu başlasın! İkinci round, birinci iştirakçı Xana. Tərgələr. Oxumağa başa dəm salıcaq. Əlini saldın, içəridə gəzdirməliyik. Qaşların kamandır, ala gözlər.
çekerde şirin seslerin. Bilirim seni sen o makinede. Lütfen götürmeliyim. Götürmesen sayılmayacağım. Hap götür. Hap götür. Bilirim sevirsen o makinede. Eşkimi kalbimde sen gizledirsen. Eşkini kalbimde sen gizledirsen. Ay kız, ay kız, ay kız gelem dalınca. Senden el çekmerem benim olunca. Oğlum, oğlum! Baba! Bozma! Bak! Ay! Tamam mı? Okuyan da! Okuyan da! Kaşların kemandır ala gözlerin. Bakmadım. Her balın şekerden. Okuyun! Bilirim sevirsen makineden. Başımızı sallarız burada. Başımızı. Sen gizletirsen. Başımızı sallarız. Oğlan, oğlan gelin dalınca. Başımı sal, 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 sal. Güzel. Tamam, tamam, yok. Başımı sal, dayan orada. Başımı sal, saklayın. Elinizi çekin. Elinizi çek. Kim bak, kim var burada? Ay kız, ay kız, ay kız gelin dalınca. Senden el gel, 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 gel. Gel, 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 gel. Ay kız, ay kız, ay kız, salma, ay kız, gelin dalınca, senden el çekmem. Ben istemiyorum hata. Allah'ım, Allah'ım, gelin dalınca. Stop. İkinci raundda yenə iki iştirakçı, onlardan biri finala vəsiqə qazanacaq. Auditoriyanın seçimindən sonra Elvin gəlir. Alqışlar Elvinə. Gəl Elvin, Məmmədov Elvin. Xoş gəlin, səba gətirib. Uğurlar diləyirəm Elvin. Mən Məmmədov Elvin, 28 yaşım var. Bu verilişi efirdə görmüşəm və marağındayam. Gəlmişəm 1000 manat udmağa. Və sənə veriləcək tapşırığını bilmirik nə olacaq, amma ağır bir işdir, çətin bir işdir. Yəqin ki, bir balaca məlumatlısan. Hansı mahnı oxuyacaq? Qara gözlü dilbərim. Qara gözlü dilbərim. Necə mahnıydı o? Bir də oxu görək. Qara gözlü dilbərim, şirin söz. Məncə o oyundan üst-üstə gəlir. Ritimləri eynidir. O da şesvaçmıqdır, bu da şesvaçmıq deyəsən. Onun üçün uyğun gələcək. Beləliklə, başlasın! İkinci round, ikinci iştirakçı Elvin. Beləliklə, oradakı hər bir şeyi bura daşımaq lazımdır. Eyni zamanda vacib olan amil, gördüyüm bax bu boş stəkanları suyla doldurub sonra gətirəcəksən. Hər şey aydındır. Aydın. Beləliklə, mahnı gəlsin. Buyur, başlayaq. Biraz. Qara gözlü dilbərim, şirin sözlü dilbərim, harda qaldı gəlmədi, gülər üzlü dilbərim. Qara gözlü dilbərim, şirin sözlü dilbərim, harda qaldı gəlmədi, şirin sözlü dilbərim. Ucadan oxuyun. Yoruldum sevgilim, yol gözləməkdən, yolları gözümə düzə bilmirəm. Yoruldum sardasam, tez gəl deməkdən. Bu ayrılık, neden bilmirəm? Dövüm haydasan, tez gəl deməkdən. Mən bu ayrılığa özə bilmirəm. Yoruldum, sevgilim, tez gəl deməkdən. Mən bu ayrılığa özə bilmirəm. Özə bilmirəm, özə bilmirəm. Mən bu ayrılığa özə bilmirəm.
səndən ümidimi üzə bilmirəm. Balam qara gözlü dilbərim, şirin sözlü dilbərim. Hayda qaldın gəlmədi, gülər üzlü dilbərim. Qara gözlü dilbərim, şirin sözlü dilbərim. Harda qaldı gəlmədi, gülər üzlü dilbərim. Hamsı bir yerdə, hamsı bir yerdə. Doldurum o, hamsı. Arxalı çölmə, bu yandan, bu yandan, bu yandan, ay sağ ol. Bunlar hamısı doldurulmalıdır. La bağlıyam adına gülüm, bəlkə hiç düşmürəm yadına gülüm. Adınla bağlıyam adına gülüm. Hadi, ya, ya, bir yerdə, bəlkə hiç düşmürəm doldur. Adına gülüm. Yedi sevgilimin tadına gülüm. Mən bu ayrılığa dözə bilmirəm. Yetişdi gilimi dadına gülüm. Mən bu duydumu dözə bilmirəm. Dözə bilmirəm, dözə bilmirəm. Mən bu dözə bilmirəm. Səndən ümidi dözə bilmirəm. Balam qara gözü dilbərim, şirin sözü gülüm. Arda gəlmək gülüm dilbərim. Let's go! Hə xanım, deməli birinci iştirakçı sənindir ikinci raundda, ikinci Elvin idi. İndi auditoriya ikinizdən birinizi qalib edəcək.